İslamın şeyhi Həcü Allah şükür Paşazadə Şuşada namaz qılır və yanına, yan yörəsini yığır. ATV-də işləyən Zaur Baxşəliyevdir, Baxşovdur. Onu aparır. Allah şükür Paşazadə, sən vicdanın nə olduğunu bilmirsən. Özün öz dilinlə bunu bilmirsən. Və necə olur ki, o qədər milyonlara sahib olmuşsan, nəzir qutularına atılan pulların hesabına kişi olmuşsan. Qızıva 8-ci kilometrdə bir imarət tikdirmişsən ki, gəl görəsən. Özvə Novxanıda, Mərdəkanda evlər tikdirmişsən, imarətlər tikdirmişsən. Mənə bax, olmaya xəzinə tapmısan, mənim xəbərim yoxdur. Allah şükür Paşazadə, həqiqətən də sən Azərbaycanda dini məhv eləmişsən. Sən Azərbaycanda birbaşa Əliyev hakimiyyətinə xidmət edirsən. Allah qarşısında nə cavab verəcəksən, onu bir Allah bilir. Sən törətdiyin cinayətlər, işlətdiyin çirkin əməllər hamısı yazılıb sənin çiyinibə. Brilliant Dadaşova ilə hansı hoqqalardan çıxdı, bunu da bütün xalq bilir. Yəni, deməyə ehtiyac yoxdur. İndi də basa-basa durub gedirsən Şuşaya, orada namaz qılırsan. Bəs hansısa şəhid ailəsinin yanına, evinə getmişsən mi? O ailəyə yardım eləmişsən mi? Xeyr. Hansısa qazinin əməliyyat pulunu ödəmişsən mi? Xeyr. Hansısa qazinin ehtiyaclarını ödəmişsən mi? Xeyr. Çünki sən haramzadəsən. Sən haram tikə tıxanlardansan. Sən o insansan ki, Çexiyada sənin mülkün, Çexiyada sənin otelin, İspaniyada sənin çaxır zavodun. Bu necə həzzülük oldu, mənim başım çıxmadı. Ona görə də həqiqətən də sənin kimi mındarlar birbaşa tapdalanmalıdır. Keçək Zaur Baxşəliyevə. Özü artistiyə qoyub ağlayırsan, Şuşaya gedirsən. Əşi, gedib şəhid ailələrinə yardım eləmişsən mi? Qazilərimizə yardım eləmişsən mi? O şəhid analarının əllərindən öpmüsən mi? Şəhidin cənazəsi gələndə əlini atıb o şəhidin cənazəsini yerdən qaldırmışsan mı? Bunların heç birini eləməmişsən. Yalandan nə özü aktyorluğa qoyursan orada? Hə? Sən bu hakimiyyətin, belə deyək də, tulasısan. Hakimiyyətin nə istədiyini sən istər televiziyalarda dərc edirsən, istər öz sosial şəbəkələrində. Çünki sən İlham Əliyevin, Mehriban Əliyevanın köpəyisən. Haqqı deyən insanları efirinə çağırmısan mı? Qazilərimizi efirə çağırıb, onların dərdləri ilə, sərləri ilə maraqlanmısan mı? Xeyr. Çünki buna sənə icazə verən yoxdur. Və istəsən də bunu eləyə bilməzsən. Çünki sən birbaşa ATV kanalının rəhbəri o erməni köpəy oğluna aidsən. Bəli, sizin qanınız Azərbaycanlı qanı deyil. Siz oğraş qan daşıyırsınız damarınızda. Vaxt gələcək, bunun hamısının hesabını bir-bir ödəyəcəksiniz.